Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Binədə Lüks Plazanın yaxınlığında magistral arası çox yaxın olan 5 otaqlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, ev gördüyünüz kimi super təmirdir, özünə tikilmiş evdir. Bu evimizin qonaq otağı idi. Bura ailə yataq otağı. Bura belə bir yataq otağıdır. Əziz izləyicilərim, ev böyük evdir. Tam iki ailə yaşayan evdir. Bu da yenə bir ailə yataq otağı. Bu evdən də əlavə həyətdə bir dənə 30 kvadrat ayrı ev var ki, bu da iki dənə, yəni iki qardaş, məsəl üçün gəlin qaynana, tam elə bir ki, yaşayası, iki ailə yaşayası evdir. Evimizin qiyməti, əzizlərim, 98 min manatdır. Real alıcı üçün qiymətli endirimi ev yərs edəcək. Düz dəzlərim, həyətdə müəyyən iş var. Yəni, makler evləri kimi bəzənməyib. Yəni, tavan evi yoxdur, o boş şeydir. Yəni, onlar hasan şeylərdə. Əsas oldu keyfiyyət. Bax, gözü ev belə beton kürtələrə manatına tikilmiş evdir. Yəni, çox qəşəng idi.